Rusya Sülmeremli qüvvələrinin Azərbaycan ərazisində yerləşməsi o deməkdir ki, başımıza Gürcistanın başına gələn oyun gələ bilər. Əlavə Rusya qüvvələrinin Qarabağ, keçmiş Qarabağ Muxtar Vilayətinin ərazisində yerləşməsinə yox deməlidir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamu Yemin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Liberal Partiyasının sədri Əvəz Temirxandır. Əvəz bəy, xoş gördük sizi. Xoş gördük. Əvəz bəy, bilirsiniz ki, noyabrın 16-sında Ermənistan tərəfindən geniş miqyaslı təxribat oldu Azərbaycanla Ermənistan dövlət sərhədində, Laçın Kəlbəcər istiqamətində. Ancaq bundan sonra Rusiya Prezidenti Vladimir Putin belə bir fikir səsləndirdi ki, bölgədə sabitliyi təmin etmək üçün daha çox Rusiya hərbi kontingentinin əlavə edilməsinə, yerləşdirilməsinə ehtiyac var. Sizcə Rusiya hərbiçilərinin Qarabağda yaxud dövlət sərhədində daha da artırılmasına ehtiyac var mı? Hər şeydən əvvəl şəhidlərimizə bir daha rəhmət diləyirəm, Allah rəhmət eləsin. Yaralı qazilərimizə can sağlığı, şəfaat diləyirəm və bütün əskərlərimizə can sağlığı diləyirəm. Mən düşünürəm ki, Rusiyanın əlavə hərbi kontingentinin Dağlıq Qarabağın ətrafında və yaxud Ermənistan-Azərbaycan Azərbaycan torpağında yerləşməsinə ehtiyac yox. Bizim partiya artıq 2022 ilin noyabrında dəmir yumruq əməliyyatından sonra bəyanat vermiş ki, Rusiyanın sülhməramlı qüvvələrinin Azərbaycanda yerləşdirilməsi, keçmiş Dağlıq Qarabağın ətrafında yerləşdirilməsi Azərbaycan dövlətçiliyi üçün problem yarada bilər. Bu isə problemi daha da artıra bilər. Azərbaycan onda sanki Laçın rayonu, Kəlbəcər rayonu, Qubadlı və Zəngilan rayonu sanki Aypara, Nal əməliyyatına düşə bilirlər. Bir növ təliyə düşə bilərlər. Həm Ermənistan tərəfindən, həm də Azərbaycan tərəfindən sülh məramlı qüvvə kimi. Əgər Rusiyanın deməli sərhəd qoşunları onsuz da Ermənistanın ərazisində yerləşiblər. Onların Ermənistan-Azərbaycan sərhədini qorumağa beynəlxalq hüquqi baxımdan haqları var. Amma sülh məramlı qüvvə kimi Azərbaycan və Ermənistan sərhədlərində yerləşdirilməsi Azərbaycan üçün əlavə problemlər yarada bilər. Onlar sanki Azərbaycan, sanki yox, real olaraq Azərbaycan ərazisində əməliyyat aparmaq hüququ qazana bilərlər. Bu isə bizim üçün fəlakətlə nəticələnə bilər. Ona görə mən hesab edirəm ki, bu qüvvələrin Azərbaycan ərazisində yerləşdirilməsinə ehtiyac yoxdur. Ümumiyyətlə, hazırda olan Qarabağda sülh məramlıların Qarabağda qalması doğrudurmu? Çünki bəzi insanlar sosial şəbəkədə Rusiya əskərlərinin Qarabağdan çəkilməsini tələb edirlər. Siz sülh məramlıların ölkəmizdən çıxarılmasının tərəfdarısınızmı? Rusiyanın sülh məramlı qüvvələri hələ sanki legitimləşməyir. Nə parlamentin bu haqda qərarı var, nə prezidentin bu haqda sərəncamı var. Yalnız bir bəyanət əsasında orada yerləşiblər. Bu isə Azərbaycana daha çox sərf edir, nəinki onların legitimləşməsi. Ona görə qətiyyən onların legitimləşməsi, tam legitimləşməsinə, qanunləşdirməsinə yol vermək olmaz. Ona görə ki, bu bizim üçün daha artıq dediyim kimi fəlakətlə nəticələnə bilər. Vaxtilə Liberal Partiya bu haqda bəyanat da verir, özünün narahatlığını bildirir və Rusiya sülhməramlı qüvvələrinin Azərbaycan ərazisində yerləşməsi o deməkdir ki, başımıza Gürcistanın başına gələn oyun gələ bilər. Ona görə hesab edirəm ki, Azərbaycan hökuməti elə belə də saxlamalıdır. Statusu, hüquqi statusu, bax, indiki vəziyyətdə heç olmasa saxlamalıdır. Əlavə Rus qüvvələrinin, Rusiya qüvvələrinin Qarabağ, keçmiş Qarabağ Muxtar Vilayətinin ərazisində yerləşməsinə yox deməlidir. Ermənistan öz ərazisində Rus qoşunlarını yerləşdirirsə, bu Ermənistan hüquqi baxımından öz işidir, amma hərbi siyasi baxımından bu da Azərbaycanı təhlükə törədə bilər. Ona görə Azərbaycan ayıq-sayıq olmalıdır. Mən düşünürəm ki,
Rus koşullarının Azerbaycan'da sülh meramı kimi yerleştirilmesinin veya gelecekte onun vaktinin uzatılmasının hususi şartları gündeme getirilmelidir. Ne mənadır? Getirilmelidir Azerbaycan diplomatiyası tarafından. Eğer istəyirsiniz, Rusiyanın koşulları Azerbaycan ərazisində, keçmiş Dağlıq Qarabağ regionunda qalsın daha 5 il ondan artıq. Yox, o zaman Azerbaycan Türkiyə münasibətlərinin sıxlaşmasına, bu ölkələrin qovuşmasına Rusiya nəinki hə deməlidir, dəstək verməlidir və Azerbaycan ərazisində Türkiyə qoşunları da yerləşdirilməlidir. Mən hesab edirəm ki, çox qısa bir zamanda Ermənistan, Azerbaycan, Ermənistan ərazisinin sərhədlərini Türkiyə qoşunları müdafiə etməlidirlər, qorumalıdırlar. Ermənistan öz tərəfindən Rusiyanın sərhəd qoşunlarını yerləşdirirsə, Azərbaycan tərəfindən də Türkiyənin sərhəd qoşunları yerləşdirilməlidir. Bundan əlavə, Laçın dəhlizində 5 kilometr ərazidə Azərbaycan qoşunları yoxdur. Azərbaycan gündəmə o məsələni də gətirməlidir ki, həmin o 5 kilometrlərdə də Azərbaycan sərhədçiləri durmalıdır. Gələcəkdə Türkiyə sərhədçiləri də dura bilərlər orada. İndi isə ən azı Türkiyə, Rusiya müşahidəçiləri orada olmalıdırlar. Necə olur olsun olmalıdırlar? Əvəz bəy, dünən Azərbaycan-Rusiya ekspert şurasının iclası keçirildi. Bu iclasda Azərbaycan prezidentinin köməkçisi Hikmət Aciyev Azərbaycanla Rusiyanın tarixi köklərindən, əlaqələrindən, ümumiyyətlə dostluq münasibətlərindən, strateji əməkdaşlıqdan söhbət açılır. Rusiya ilə Azərbaycanın tarixində və yaxud bu günündə səmimi dostluqdan söhbət gedə bilərmi? Səmimi dostluqdan şərti mənada söhbət gedə bilər. O şərtlə ki, Rusiya Azərbaycan münasibətlərdə ağ ləkələr deyirdilər əvvəllər. Yenidən qurma dövründə. Yəni, Sovet tarixində ağ ləkələr var. Ağ ləkələr yox, Azərbaycan-Rusiya münasibətində, Rusiyanın Azərbaycan münasibətində qara ləkələr var. Azərbaycan xalqına vurulmuş ağır zərbələr var. Biz İrəvanın ətrafında, Rusiya İrəvan xanlığını zəbd edib 1828-ci ildə. Bütün Ermənistanın ərazisi tarixi Azərbaycandır. Və orada bugün bir nəfər də olsan Azərbaycanlı yox. Halbuki olmalıdır. Biz bu məsələni də qaldırmalıyıq. Oradakı xaçbərəz türkləri öz türklüyündən və diafizit dini xaçbərəz məzhəbindən uzaqlaşdırırlar. Bu məsələni Azərbaycan qaldırmalıdır. Ondan sonra Ermənistan arasında bir nəfər də olsun Azərbaycanlı qalmayıb. Halbuki 1945-ci ildə əhalinin yarısından çoxunu Azərbaycanlılar təşkil edirdi. Azərbaycan bu məsələni qaldırmalıdır. Yalnız basır ki, içəri yox. Bütün siyasi qüvvələr, bütün siyasi partiyalar Azərbaycan hakimiyyətinə bu məsələdə mütləq dəstək verməlidirlər. Və artıq vaxtı ilə biz simmetrik status məsələsini qoymuşduq Ermənistan və Azərbaycan arasında. İndi simmetrik statusun coğrafiyası yerini dəyişməlidir. Ermənistanın tərkibində müsəlman Azərbaycanlılar üçün və öz dinindən uzaqlaşdırılmış, genosidə uğradılmış həm milli, həm dini baxımından Alban kökənli ermənilərə muxtariyyət verilməsi məsələsini qaldırmalıyıq. Təkcə Azərbaycanlılara yox. Yəni, orada Ermənistanın federativ dövlətə çevrilməsi məsələsini qaldırmalıyıq. Unitar dövlət kimi qalsa Ermənistan bütün bölgə üçün təhlükəyə çevriləcək. Həm Azərbaycan üçün, həm Türkiyə üçün, həm Gürcüstan üçün. Yəni, Ermənistan 3 subyektli federasiya çevrilməlidir. 3 kilsə şəhərində, yəni 3 müəzzin şəhərində, 3 kilsənin adı bərpa olunmalıdır. 3 kilsənin adı bərpa olunsa onlar su istifadə edilə bilər. 3 müəzzin şəhərində, 580 il bundan əvvəl biz onlara vermişik, biz onlara sığınacaq vermişik orada. Və onlar mənimsəyiblər bizim torpağımızı.
coğrafi, bütün Ermənistan ərazisindəki coğrafi adlar bərpa olunmalıdır. Niyə? Düşməz kimi deyirəm, üzr istəyirəm. Lovğalıq üçün, yekəxanalıq mənasında yox. Beynəlxalq hüquqi baxımdan hər bir xalqın, millətin öz müqəddəratını müəyyən etməsinin mayası, hüquqi mayası bilirsiniz nədir? Toponimlərin, etnonimlərin hansı dildə olması? Üç kilis hansı dildədir? Azərbaycan türkçəsində. Bəs üç məcin, bugün heç məcin deyirlər. O hansı dildədir? Azərbaycan türkçəsində. Basar keçər hansı dildədir? Azərbaycan türkçəsində. Kəmbər əkrasisil hansı dildədir? Azərbaycan türkçəsində. Sönük hansı dildədir? Azərbaycan türkçəsində. Ona görə biz təkcə Ermənistan ərazisində özümüzü, yəni müsəlman azərbaycanlıları yox, həm də genosidə iki qat genosidə uğradılmış. Biz müsəlman azərbaycanı bir qat genosidə uğradıblar, etnik təmizləməyə məruz qoyublar. Ermənistanda qalmış Alban kökənli, xaçbərəst erməniləri iki qat genosidə uğradıblar. Onları manqurt eləyiblər. Dini kökündən uzaqlaşdırırlar, etnik kökündən uzaqlaşdırırlar. Məsələn, 1947-ci ildə Ermənistan ərazisində Qıpçaq kəndi olub. Orada güya ermənilər yaşayırmış. Kəndin adını dəniş ediblər Aris. Qıpçaq ara, Aris ara. Əvəz bəy, bugün yayılan məlumata görə Azərbaycan prezidenti və Ermənistanın baş naziri dekabrın 15-də Brüssel şəhərində görüşmədilər. Avropa İttifaqının prezidenti Charles Michel bu təklifi edib. Hər iki dövlət başçısı da bu təklifi qəbul edib. Bu günlərdə bilirsiniz ki, noyabrın 9-10-u səhv etmirəmsə, Rusiya, Azərbaycan, Ermənistan dövlət başçıları görüşməliydilər. Bu görüş baş tutmadı. Bundan sonra isə bir sıra təxribatlar davam etdi. Hazır ki, məqamda Azərbaycan prezidentinin Avropada təşkil olunan görüşü daha məqbuldur, yoxsa Rusiyada təşkil olunacaq görüşlərdən söhbət gedir, o daha məqbullardır. Azərbaycan prezidentinin və Ermənistan baş nazirinin Moskvada görüşünün baş tutması, sonra təxribatın baş verməsi, bundan sonra Avropa Şurasının təşəbbüsü ilə görüşün baş tutacaq haqqında informasiyanın yayılmasını Ezop dilindən belə oxumaq lazımdır. Mozaika bundan ibarətdir ki, belə oxuyuruq ki, diplomatik dildən, adi dilə tərcümədə bunu göstərir ki, deməli Azərbaycana təklif olunub ki, Azərbaycan ərazisində indiki sülhməramlı qüvvələrə əlavə olaraq hələ Rusiyanın sərhəd qoşunları da yerləşsin. Yəni Azərbaycan Ermənistan sərhədlərində bunu Azərbaycan razılıq verməyib. Bu məsələdə biz iqtidara dəstək verməliyik hamımız. A'dan Z'ə qədər bütün partiyalar, dost, düşmən, çilik deyil, hamımız dəstək verməliyik. Liberal partiya bu dəstəyi verir və bundan sonra təxribat törədilib. Təxribat törədiləndə Azərbaycan qoşunları Ermənistana layiqli cavabını verib, verir və verəcək gələcəkdə də və Avropada və bu fürsətdən istifadə edərək orada Azərbaycan-Ermənistan rəsmi görüşlərini təşkil etmək təşəbbüsündə belə deyək bulunub. Amma biz deməliyik ki, nə Avropa, nə Rusiya Azərbaycan arasında qoşun yerləşdirməməlidir. Biz bir millət, iki dövlətik. Biz öz ərazimizdə inandığımız dövlətimizin qoşunlarını yerləşdirə bilərik. İnandığımız dövlətdə bizi xilas edən Osmanlı İmperiyası olub, bizi xilas edən Türkiyə Cümhuriyyəti olub, bizim ərazi bütövümüzün qarantı kimi Türkiyə Cümhuriyyətidir. Ona görə də biz Türkiyə artıq, Türkiyə qoşunları bizim qəlbimizdədir artıq. Azərbaycan ərazisində hər bir azərbaycanlının ürəyində bir türk əsgəri oturub, bir türk hərbi bazası var. Ona görə biz danışıqlarda deməli ki, yaxşı, Rusiya istəyir qoşunlarını yerləşdirir, sərhəd qoşunlarını onsuz Ermənistan ərazisində yerləşdirir. Yerləşdirsin, amma Azərbaycan ərazisində Türkiyə qoşunları yerləşsin. Əvəz bəy, başqa bir məsələyə diqqətinizi çəkmənizi xahiş edirəm. Bilirsiniz ki, bu günlərdə mətbuatda belə bir məlumat yayıldı ki, 10 nəfər deputatı
kirayədə qalır. Onlar ayda 200 manat kiraya pul alırlar. Hazır ki vəziyyətdə deputatlar təxminən 5000 manat civarında əmək haqqı alırlar. Bunların kirayədə qalması nə dərəcədə inandırıcıdır? Ümumiyyətlə də bilirsiniz ki, insanların sosial rifah halı ağırdır. Uşaq pulu verilmir, müavinətlər, pensiyalar kəsilir. Bu cür ciddi problemlərin parlamentdə qaldırılmadığı halda deputatların öz güzəranının yaxşılaşdırılması istiqamətində addımları doğrudur mu? Doğrudur mu? Hər bir insanda bir hiss olmalıdır mütləq, ayıb hissi. Ayıbdır Milli Məclisdə belə anti-milli məsələləri qaldırmaq. Ayıbdır 5000 manat maaş alan adam 200 manat əlavə deməli kirayə haqqı alırsa dövlətdən. Bu məsələnin qaldırılması aiddir. Nəinki həllin verilməz. Amma digər tərəfdən mən təklif eləmişəm partiyamızın adını. Bir daha təklif eləyirəm ki deputatın maaşı asıl olmalıdır ölkədə ən kasıb təbəqənin maaşından. Tutaq ki 250 manat minimal pensioner maaşından asıl olmalıdır. Minimum yaşayış həddindən asılı olmalıdır. 5 misli qədər olsun. Tutaq ki 5 misli, ən uzağı 10 misli qədər. Onu da deputatlar çalışacaqlar ki həmin o üzr istəyirəm belə lori dildə deyirəm. Mən yazıq yüzüğə, kasıb küsuba, yoxsula, işsizə, pensiyaçıya, əllə şikir, kilə, topala xidmət etsinlər. Onda onlar bəlkə milliləşdilər. Bəlkə də qaytardılar məsələsi var idi. Vaxtı ilə Mirzə Cəlil yazmış. Bəlkə də onlar milliləşdirlər, millət haqqında düşündürlər. Amma mən hesab edirəm ki, İlham Əliyev prezident olaraq missiyanı öz üzərinə götürməlidir. Bu insanların Azərbaycan Respublikasının prezidenti konstitusiyaya görə Azərbaycan xalqının vəhdətinin, vahidliyinin təcəssümüdür, qarantıdır. Ona görə İlham Əliyev, mən bir dəfə demişəm, bir daha təkrar eləyəm. 42 yaşında olan İlham Əliyev deyil, artıq dekabr ayının 24-də onun 60 yaşı tamam olur. Yəni, axsaqqal yaşına çatırır. Bəlkə də Azərbaycanda Milli Olimpiya Komitəsinin sədridir, idman az çox inkişaf eləyib o vəzifəyə gətirilir. Bəlkə də Azərbaycan Axsaqqallar Şurasının sədri vəzifəsini İlham Əliyev öz üzərinə götürər. Və bundan sonra artıq o mənəvi yükün altında olduğunu, əlavə mənəvi yükün altında olduğunu hiss edərək və bundan sonra bir axsaqqal missiyasını öz üzərinə götürə, xalq haqqında qayğı missiyasını daha çox öz üzərinə götürə və bu xalqın problemlərini həll eləyə. Bəlkə də buna ehtiyac var. Hörmətli Ərdoğan hər həftə öz partiyasının parlament qrupu qarşısında çıxış edir, özü çıxış edir. Bəlkə İlham Əliyev də yapın parlament qrupu qarşısında çıxış edə. Bəlkə bir tərəflər qarşısında çıxış edə. Mən başa düşə bilmirəm, parlamentdə oturan partiyalar niyə hər həftə öz deputatları qarşısında indi 1-2 nəfərdirlər? Niyə çıxış eləmirlər? Niyə öz partiyalarının fəalları qarşısında çıxış eləmirlər? Bəlkə müxalifət də olan partiyalar, özünü müxalifət sayan partiyalar bu missiyanı öz üzərinə götürsələr, heç olmasa yetər deyərlər. Bir ölü nöqtədən, durğun nöqtədən məsələ tərpənə bilər. Buna görə mən hesab edirəm ki, İlham Əliyev missiyanı öz üzərinə götürməlidir. Demir islahatçıdır, demir deyir. Üzdən səthi islahatların Azərbaycan nəsə etmək olar, olmaz. Deməli, hansı islahatlı lazımdır Azərbaycan? Köklü islahatlar. Kimdir özünü nətər deyirlər, islahatçı siyasət ki, elan eləyən 1990-cı illərin axırlarında islahatçı İlham Əliyev var idi, gənc islahatçılar. 2004-cü il, 14-cü ildə İlham Əliyevin təşəbbüsü ilə, müxalifəti müəyyən kəsimi ilə danışıqlar başladı ki, islahat. Olunacaq. İndi isə artıq islahat şöbəsi yaradılır prezident aparatında, mətbuat dili ilə desək. Ədalət Vəliyev də onun başçısıdır. İlham Əliyev də özü çıxış edib, deyib ki, Ədalət Vəliyev mənim mandatımla müraciət eləyir bütün tərəfdaşlara, yəni siyasi partiyələ. Buyursun İlham Əliyev, əlavə missiyanı öz üzərinə götürsün, onda dəstək verməyən islahata, köklü islahata, amma
gəlişi gözəl islahatı yox. Köklü islahata dəstək verməyən namərddir. Bu ictimai qınaq da Azərbaycan xalqı tərəfindən təmin oluna bilər. Amma bunu İlham Əliyev eləməlidir. Əlifət yox. Əvəz bəy, iki gün öncə yəqin ki, məlumatınız var. Əmək və əhalinin sosial müdafiəsinin qarşısında xeyli sayda insan pensiya işlərinin ləğv olunmasıyla bağlı Nazirliyin qarşısında aksiya keçirildi. Orada həmin vaxtı videodan göstərir ki, polislər insanları əraziden uzaqlaşdırmağa çalışır. Qazilər var, pensiyası kəsilən insanlar var, onlara qarşı çox kobud münasibət sərgilənir. Bunu bir hüquqşünas kimi nə dərəcədə doğru hesab edirsiniz? Azərbaycanın vətəndaşının konstitusion hüququ pozulur mu burada? Ürək ağrısı ilə onu qəbul edir. Hansı o polislərdən hansı və yaxud mən demirəm, Azərbaycan vətəndaşlarının oğullarını qarşı-qarşıya qoymaq lazım deyil. O polisi qazinin üstünə göndərən kimlərsə, o qazi ilə o vəziyyətində təkbətək çıxa bilərmi? Yox. Hansı deputatın oğlu Qarabağı işğal olmuş Qarabağın azad olunmasında iştirak edir? Heç birinin, tək bircə deputatın, yəni Tahir Kəriminin üç oğlu iştirak edir. Üç oğlu. Fəna Hüseynin oğlu iştirak edir. Mənim onlara münasibətim, bütün siyasi münasibət, siyasi fərqlərə baxmayaraq, mənim onlara münasibətim dəyişir. Deməli, onların nətər deyirlər, sözləri, işləri ilə davan zid deyil. Və yaxud hər şey də zid deyil. Və yaxud fərqli olsa da biz belə şey də səhləməliyik. İndi o polis rəisi, o nazir adını çəkmirəm, adını çəksən gəzən. Mən ona görə adını çəkmirəm ki, mən korrupsiya qarşı mübarizə edib, sonra bu mübarizənin nəticəsini görüb, dövlət katibi vəzifəsinin istifa vermiş Lalə Şövkətin partiyasındayım. Ad çəkmək çox asandır. Ad çəkir, kimisə hədəfə çevirmək istəmirəm. Yəni, şəxsi qərəzliyim yoxdur. Amma problem var. Bu problemi kim həll eləyə bilər? Heydər Əliyevin davamçısı olduğunu iddia eləyən İlham Əliyev. İddia eləyən yox, davamçısı olan İlham Əliyev. Heydər Əliyevə biz dəstək vermişik onun üçün ki, Azərbaycan xalqına xidmət eləsin. İndi mən həm də vicdan əzəbi çəkirəm. Bilirsiniz, vicdan əzəbi çəkirəm. Necə yəni Azərbaycan əskərini, Azərbaycan polisini göndərirsən Azərbaycan əskərinin üstünə? Bu nə deməkdir? Azərbaycan polisini Azərbaycan əskərinin üstünə göndərmək, bu bilirsiniz nədir? Bunun adı yoxdur. Azərbaycan dilində mən söz tapıram bunu deməyə. Ali Baş Komandan İlham Əliyev öz qazilərinin necə acınacaqlı vəziyyətdən yaşadıqlarına xəbərdar olmalıdır. Qayğını o göstərməlidir. Bizim o məmurdan əgər intervyu alsanız, siz gedin intervyu jurnalist araşdırması aparın, deyəcək ki, dərhal, Müzəffər Ali Başkomandan, Müzəffər Ali Başkomandan, Müzəffər Ali Başkomandan, iki sözündən biri Müzəffər Ali Başkomandan olacaqdır. Bizim xalqımız müzəffərdir, qalibdir, bizim ordumuz qalibdir, biz ordu millətik və sözsüz ki, Ali Başkomandan İlham Əliyev də müzəffərdir. Amma onun müzəffər olduğunu gözdən salan rüşvətxor korrupsiyoner, xalqın boğazından pulu kəsən məmurlar və nazirlərdir. Qazinin üstünə polis göndərən, polisini göndərən rəhbərlərdir, məmurlardır. Bilirsiniz, hər şeyin bir həddi var axı. Yaxşı, indi problem həll olundu. Hamı dözürdü ki, Qarabağ işğaldadır, müharibə şərait. Bəs indi xalq nəyə dözsün? O xalqı ikisindən biri Azərbaycanda yoxdur. Ən azı 10 Azərbaycanlıdan 4-ü Azərbaycanda yoxdur. Azərbaycanın baş götürüb qaçanlar, baş götürüb qaçanlar, qazilər. Mən şahidi olmuşam. Yətər deyirlər, bu qələbəni göz yaşı ilə qarşılayır. Hətta məmurların əlindən baş götürüb qaçan zabitlər İlham Əliyevin müdafiəçisinə çevirir. Təsəvvür edirsiniz. İlham Əliyevin təyin etdiyi məmurların əlindən baş götürüb qaçmış zabitlər.
İlham Əliyevin müdafiəsini çevir. İndi İlham Əliyev bir tərəfdə qalıb, xalq bir tərəfdə. Arada bir məmur, yırtıcı Çin səddi çəkilibdir. O dövr üçün, yəni 90-cı illər üçün, belə deyək, 27 Zəfər bayramına qədər, Zəfər gününə qədər olan qanunları dəyişmək lazımdır. İlham Əliyev deyəsə ki, inanın ki, birbaşa göstəriş versə, birbaşa göstəriş verməyə, onun özünün vaxtı çatmaz, fiziki gəlməz. Deməli, demokratləşməyə getmək lazımdır. Deməli, hər bir nazir Milli Məclisin sədrliyinə nəzarət altında olmalıdır. Hər həftə hansısa nazir Milli Məclisdə hesabat verməlidir. Heç olmasa hər ay İlham Əliyev özü Milli Məclisdə məlumat verməlidir. Bir ay ərzində yeritdi siyasət haqqında. Bütün icra başçıları hər həftənin birinci günü nazirlər, məmurlar, baş nazirə kimi, prezidentə kimi rayonlara çıxmalıdır və xalqın vəziyyəti ilə təğyir libas olub, əvvəllər şahlar olurdu, təğyir libas. Elə bir misiya keçirməlidir, xalqın güzaranı ilə maraqlanmalıdır. İkinci gününü həll etməlidir, üçüncü gününü həll etməlidir, dördüncü gününü həll etməlidir. Ən uzağı beşinci gün bütün yerli məclislərdə, hansılarının ki yaradılmasını biz təklif eləyirik, icra başçılarına nəzarət etsinlər, tutaq ki, X rayonunun məclisi 33 nəfərdən ibarət. O, məhşər ayağına çəkməlidir icra başçısını. Və Milli Məclis naziri məhşər ayağına çəkməlidir. Hər bir icra başçı, hər bir nazir bilməlidir ki, hər həftənin tutaq ki, üçüncü günü o, Milli Məclisdə, Yerli Məclisdə çıxış eləməlidir. İlham Əliyevə tövsiyə xarakteri daşıb, biz ağıl örgətmirik biz. Liberal Partiya təklif edir ki, hər həftə nazirlərin öz qəbul günü olsun. Ən uzağı hər ay deputatların qəbul günü olsun ki, xalqın adından təyin olunmuş deputatları və yaxud seçilmiş deputatlar da var onların arasında. O deputatlar İlham Əliyev özü qəbul etsin ki, xalqın necə ağır vəziyyətdə olduğundan xəbərdar olsun. O qovulan deputatlar var ya xalq tərəfindən. Qovulan deputatları xalq nətər deyirlər, əl-əl axtarsın ki, dərdini desin onlara. Onlar da İlham Əliyevə çatdırsınlar, nazir o problemi həll etsin, icra başçı o problemi həll etsin. Artıq bir növ millətlə millət dırnaq arasında, vəkilləri arasında bir barışıq olsun. Və bunun da olsun arxitektoru, memarı İlham Əliyev. Bax, biz bunu istərdik. Əvəz bəy, son olaraq bir məsələyə də nəzər yetirmənizi istərdim. Yəqin ki, məlumatınız var. Bu günlərdə sosial şəbəkədə ən çox müzakirə olunan bir ciddi məsələ var ki, insanlar Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmlinin azlıq etməsinə görə narahatdırlar. Hər kəs onun azadlığa çıxmasını istəyir. Artıq bu günlərdə bir qrup hüquq müdafiəçisi və İctimaiyyətdə tanınmış insanlar ölkə başçısına müraciət ediblər. Bu məsələyə bir partiya sədri olaraq mövqeyinizi bölüşməni istərdim ki, bu başkəndin azad edilməsində xüsusi rol olmuş müharibə iştirakçısı olan bir insanın 13 gündən çoxdur azlıq olmasına necə baxırsınız? Azadlığa buraxılmalıdır mı Salih Rüstəmli? Başkəndin Fatihəyi deyirsiniz ona siz. Başkəndlə əlaqədar bizim xüsusi təklifimiz var. Biz hesab edirik ki, Salih Rüstəmli, Niyaməddin Əhmədov səhvət verəmsə, daxil olmaqla bütün siyasi dustaqlar istisnasız olaraq azad olunmalıdırlar. Heç olmasa şərt azad olunsunlar ki, belə danışaq da, iqtidar tam güzəşdə sanki getməmiş sayılsın, şərti azad olunsun. Heç olmasa, bütün hamısı. Bu, Liberal Partiyanın iqtidara, konkret olaraq İlham Əliyevə müraciətidir, tövsiyəsidir, xahişidir. Və başkəndin adı, başkənd Ermənistan ərazisidir.
adı ermənilər tərəfindən dəyişdirilib Artsvar şəhərinə adlandırdılar. Şən sözünün özü türk sözüdür. Şən toplantı, şənlik deməkdir. Axska türkləri indiyə kimi şən sözünü millət mənasında işlədirlər. Şən sözü səhv etmirəmsə Dədə Qorqud dastanında da var. Ermənistan ərazisində, Hayastan ərazisində, Ermənistan yox. Biz Ermənistanı sıxışdırmalıyıq, kişiltməliyik Hayastan olana qədər. Və o torpaqda, bilirsiniz, başkənd arsiyosində biz İrəvan, Zəngəzur, Respublikasını təsis etməliyik. Daha doğrusu təsis olunan İrəvan Türk Respublikası, Ərzincan Universitetinin professoru yap ki, qafar çaxmaqlı başda olmaqla ona hər cür dəstək verməliyik. Hər cür. Biz o respublikanın adını İrəvan Zəngəzur adlandırmalıyıq və onun bayrağı etməliyik. Bilirsiniz nəyə? Parfiyadan gələn, Parfiyadan. Şir xurşid deyilən, əlində qılınc olan bayrağı. İrəvan xanlığının bayrağını bərpa etməliyik ki, bura bizimdir. Və İrəvan Zəngəzur Respublikası Azərbaycan hakimiyyətinin dəstəyi ilə İrəvan Zəngəzur Respublikası Ermənistan Respublikasına müraciət etməlidir ki, gəlin danışığa bas. Gəlin bizim geri qayıdışımız haqqında danışığa başlayaq. Bu Azərbaycanın diplomatik qələbəsi olardı. Və bütün beynəlxalq təşkilatlara, BMT-yə, ATT-yə, Avropa Şurasına, MDB-yə, NATO-ya, KTMT-yə müraciət etməlidir ki, biz Ermənistana deyirik ki, gəlin sülh yolu ilə bizim Ermənistana qayıdışımızı həll edək. Ermənistan deyilən dövlət buna razı olmur. Deyilən dövlət deyirəm ona görə ki, biz ona Ermənistan demişik. Və bütün dünyada onu bizim dilimizdən Ermənistan kimi tanınır. Əslində onlar özünü Hayastan deyir. Hayastan babbalaca olmalıdır. Biz onu kişiltməliyik. Federativ dövlət. Hayastan ekməyəcinin ətrafı yalnız Hayastan adlandırıla bilər. Biz Ermənistan adını ümumiyyətlə siyasi leksikondan çıxartmalıyıq. Biz Qafqaz Albaniyası və İrəvan Zəngəzur Respublikasını gündəmə gətirməliyik. Biz xalq diplomatiyasından danışdıq. Bax, indi İlham Əliyev gedir. Deməli, Paşinyanla danışığa. Nədən biz Karen Şahnazarovla danışmıyıq? Nədən Azərbaycan ziyalıları, Rüstəm İbrahim bəy, Polad Bülbüloğlu və digər ziyalılar, Çingiz Hüseynov, Yazıçılar İttifaqının sədri Anar Rzayev, Türk kökənli, Erməni adı ilə haylaşdırılmış, mankurtlaşdırılmış, amma hələ də özünün türk kökənli, müsəlman kökənli olduğunu etiraf edən, yaddaşında saxlayan, mankurtlaşdırılmış Albanlarla danışığa getməyək, xalq diplomatiyasına getməyək və onlara deməyək ki, siz axı hay deyilsiniz. Mən şəxsən öz səviyyəmdə, yəni öz imkanım çərçivəsində bunu edirəm, etmişəm. Mən sizə bir söz deyim, Zəfər qələbəsi günü 8 noyabrdə mən Moskvadayım. Məni təbrik eləyən Alban kökənli erməni deyilən adamlar var. Təbrik eləyirik biz. Biz də vətənimizə qayıtmaq istəyirik. Biz vətənimizə qayıtmaq istəyirik, burada yaşamaq istəmirik. Yad elədə yaşamaq istəyirik. Dedim ki, sizin vətənə qayıtışınızın bir yolu var. Alban kimliyini dərk etməlisiniz, diafizit xaçvərəz kimliyinizi, dini kimliyinizi dərk etməlisiniz, Azərbaycan Respublikasının bütövlüyünü bəyanat verib tanımalısınız, Azərbaycan dövlətinə müraciət etməlisiniz və Azərbaycan Respublikasının vətəndaşı olduğunuzu etiraf etməlisiniz, istəyinizi bildirməlisiniz və Hayastanın natsist olduğunu etiraf etməlisiniz. Natsist yeri gəlmişkən, Azərbaycanın deməli qoşulmayanlar hərəkində böyük nüfuzu var. Azərbaycanın sədridir və bu iqtidarın uğurudur. Etiraf etmək lazımdır. Azərbaycanın sədridir. 120 dövlət daxildir. Bu 120 dövlətlə iş aparmaq lazımdır ki, high data deyilən bir
gereği var. Armenoy deyilen bir ilk yaradıblar haylar özünü. Armenoy. Armeniz, haydatiz, nazizmin. Faşizm ayrı şeydir, nazizm ayrı şeydir. Yani irki ayrı seçkiliğin, milli dini irki ayrı seçkiliğin bir növü kimi tanıtmalıyık BMT Baş Meclisi'nde. 120 sesimiz artık var. Bunu etmeliyiz. Bunu Azerbaycan diplomatiyası İlham Əliyev başta olmakla etsinler. Sizin gözünüzün kabağında mene iki həmvətən yakınlaştı. Dediler ki, sizin vasitənizle Azerbaycan prezidentine, Azerbaycan iktidarına, Azerbaycan deputatlarına çatdırın ki, Azerbaycan'da ev yıxan yaldarlığa son qayan, onu qadağan edin, necə ki Özbekistan edib, onu qadağan edin, qanun qəbul etmək lazımdır ki, hər məmur öz oğurluğunu, rüşvət oğurluğunu, xalq əzənliyini, xalqı tapdamasını Müzəffər prezident adı ilə müdafiə etməsin. Şirma kimi ondan istifadə etməsin. Bax buna nəhayət ki bunu et. Yaltaqlıq sözü yal sözündən götürülür. Yal. Of, yəni offshore zonalardakı pul. Bu yaxınlarda bir deputata niyə 30 milyon, 20 milyon dollar pul verir? Onun bir qəpiyi də olsun. Nə onun özünə verilməyəcək, nə də Azərbaycan xalqını qaytarılmayacaq, onu biləsiniz. Amma onun qaytarılması yolunu liberal partiya bilir. Çox sağ olun Əvəz bəy, təşəkkür edirəm. Sağ olun.